Biz Amyasmed olaraq hal-hazırda gördüyünüz cihazın Azərbaycanda rəsmini istifadə edirik. Cihazımız İspaniya brendi olub, indi bateriyasının kiçik, yığcan və yüksək texnologiyaları özündə birləşdirir. Biostimulyasiya və stili effekti təsirinə malik olub, elektromaqnit dalğalar vasitəsilə orqanizmə daxil olaraq terapevtik təsir göstərir. Dünyaca məşhur futbolçular, fitness və atletika sahəsindəki idmançıların idman zədələnmələri zamanı istifadə etdikləri fizioterapiya və reabilitasiya usullarındandır. Cihazımız 5-7 bit sensor ekranlıdır. Manual və kliniki protokolları mövcuddur. 200-ə yaxın kliniki protokolu vardır. 2 başlığı vardır. Rezistiv və kapasitiv başlıqlar. Bundan əlavə bizim CT8 və CT9 cihazlarımız da mövcuddur.